Birini futbol tarixindən sil. Jürgen Klopp yoxsa Jose Mourinho? Hə. İndi baxanlar bilir ki, yəni mən Mourinho mənim üçün mənim ən sevdiyim məşqçidir. Hələ obyektiv olmayacağam. Jürgen Klopp. Gör nə vaxt olmusan. Çox sağ ol. Hans Flick yoxsa Luis Enrique? Hans Flick istəyirəm, Luis Enrique qalır. Mikel Arteta yoxsa Vincent Kompany? Bax Tahir, sənə görədir hər şey. Vincent Kompany istəyirəm. Qurban Qurbanov yoxsa Fatih Terim? Fatih Terim istəyirəm. Sir Alex Ferguson yoxsa Arsene Wenger? Sir Alex Ferguson istəyirəm. Thomas Tuchel yoxsa Diego Simeone? Tuchel istəyirəm. Massimiliano Allegri yoxsa Antonio Conte? Conte istəyirəm. Arrigo Sacchi yoxsa Johan Cruyff? Uf. Sən orada belə şeylər bilirsən. Arrigo Sacchi yoxsa Johan Cruyff çətin məsələdir, çətin məsələ. Arrigo Sacchi müdafiə Catenaccio-nu təkmilləşdirdi və hardasa yaratdı. Yox, Arrigo Sacchi-ni istəyirəm. Pep Guardiola yoxsa Carlo Ancelotti? Ancelotti-ni istəyirəm.